Salam Eleanor xanım. Salam. Bugün burada təsviri sənət qaleriyasında nə baş verir? Bugün açıq qapı günüdür. Bizim məqsədimiz qaleriyada olan dərsləri necə keçirməsi haqqında məktəblilərimizə qısa bir məlumat verilir. Yəni həmin gün bütün məktəblilər qaleriyada olan dərslərlə tanış olurlar. Məşğələləri necə apardığını da tanış olurlar. Yaxşı. Tanış sözünü işlətdiniz, mənim çox xoşuma gəlir. Nəyə görə? Bizim jurnal tanış olaq jurnalı adlanır. Özünüz haqqında məlumat versəz, çox gözəl olar. Özüm haqqında məlumat verim. İxtisasım rəssamdır. Rəssamlar İttifaqının üzvüyəm. 27-ci ildə pedagoji stajım var. Türkiyədə fərdi sərgi keçirmişəm. Respublikada da, yəni sərgilərdə də iştirak edirəm. Yəni bir yaradıcı rəssam kimi. Çox gözəl. Deməli, Azərbaycanda sizi kifayət qədər yaxşı tanıyırlar, elədir? Bəli. Demək olar ki, daha çox tanıyırlar. Çünki bütün yetişən rəssamların əksəriyyətini demək olar ki, mənim yetirmələrimdir. Yəni bunu fəxrlə deyirəm. Çox gözəl. Tanışlıq biraz geniş anlayışdır. Özünüz haqqında başqa da ilə deyə bilərsiniz. Məsələn, ailə, məişət, qıraq maraqlarınız. Valla işimiz o qədər yəni çox olur ki, yəni ailədir. Ailədə yəni o qədər də çox mən vaxtımı ayıra bilmirəm ailəyə. Yəni o mənada ki, həftənin bütün günləri qaleriyada oluram. Demək olar ki, əməyimin çoxunu mən qoyuram qaleriyaya və Azərbaycanın övladlarına. Heç istirahat günü də yoxdur? Heç istirahat günümüz də yoxdur. İnanın ki, yox, həqiqətən də yoxdur. Ailəni mən elə belə soruşmadım. Ailədə davamçılarımız var, yəni... Davamçılarım var, bəli. Mənim oğlum oxuyur, kiçik oğlum oxuyur, memarlıq dizaynda oxuyur. Aha, görürsünüz. Çox qabiliyyətli, istedadlı oğlandır. Onun da işləri var. Xətaya Sənət Qaleriyasında sərgisi oldu. Yəni orada mənim Azərbaycanım adlı belə bir sərgi keçirilmişdi. O sərgidə iştirak elədi. Çox gözəl. Adı nədir? Elvin. Mən Simov Elvin. Yox, mən ondan müsahibə görürüm. Xətayda mən tez-tez oluram, Zahid müəllimin yanında. Bəli. Onun bütün tədbirlərində iştirak edirəm. Çox gözəl. Çox sağ olun sizə, uğurlar. Mən də təşəkkür edirəm sizə.